Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Respublikaçı Alternativ Hərəkatının İdarə Heyətinin üzvü Erkin Qədirlidir. Erkin bəy, xoş gəlmişsiniz. Xoş gördüm. Erkin bəylə biz İlqar Məmmədovun növbəti doğum gününü həbsdə keçirməsi barəsində danışacağıq. İlqar bəy, artıq 4 ildir ki, söhbət Real Hərəkatının sədri İlqar Məmmədovdan gelir. Artıq 4 ildir ki, ard-arda öz ad gününü həbsdə keçirir. Bununla bağlı fikirləriniz, buyurun. O fikir odur ki, İlqar ilk gündən tam ədalətsiz və qanunsuz şəkildə həbs olunub. Olmadığı yerdə törətmədiyi cinayətə görə məhbus edilib. 7 il azadlıqdan məhrum etmə cəzası ona təyin olunub. Avropa İnsan Hakları Məhkəməsində şikayətini udub. O şikayətin, o Avropa İnsan Hakları Məhkəməsinin qərarının bir hissəsi hökumət icra tərəfindən icra olunub. Maddi təzminat. Amma əsas hissəsi azadlığa buraxılmaqla bağlı icra olunmayıb. Avropa Şurası Nazirlər Komitəsinin, hansı ki Avropa İnsan Hakları Məhkəməsinin qərarlarının icrasına nəzarət edir. 5 aralıq qətnaməsi olub, hərəsində İlqar Məmmədovun azadlığı tələb olunub. Buna baxmayaraq İlqar Məmmədovu bıraxmırlar. İndi Nazirlər Komitəsi yeni qərarında belə qərar verib ki, artıq 3 aydan bir yox, hər həftə İlqar Məmmədovun işi ilə maraqlanacaqlar və hökumətə soru göndərəcəklər, həftəlik hesabat istəyəcəklər hökumətdən ki, nə oldu, niyə İlqar Məmmədovu bıraxmırsınız? O da ki, İlqar Məmmədov təbii ki, indi özündən asılı olmayan səbəblərdən həbsdədir. Nə istəyirlər İlqar Məmmədovdan? Bax, bu 4 ildə çıxardığınız nəticə nədir? İlqar Məmmədovdan nə istəyirlər deyəndə ki, söhbət ümumilikdə daha genişdir. Siyasi bir qarşı durmadır, bir dayanışmadır bu. İlqar Məmmədov Azərbaycan siyasi səhnəsində yeni müxalif gözləntilərin lideridir. Respublikaçı alternativ siyasi təşkilatın sədridir. 2013-cü ildə prezidentliyə namizədini irəli sürmüşdür. Qanunvericiliklə tələb olunan qaydada 40 mindən artıq imza toplanmışdır. Seçki komissiyasına təqdim olmuşdur. Lakin o zaman artıq o həbsdə idi, amma hələ barəsində qanuna qüvvəyə minmiş hökum olmayıb. Sadəcə MSK tamam başqa və saxta əsaslarına onun namizədini qeydə almayıb. Odur ki, söhbət siyasidir. İlqar Məmmədovdan nə istədikləri deyəndə ki, İlqar Məmmədovdan çəkindikləri var. Söhbət bir tək İlqar Məmmədovdan getmir təbii ki, yəni tam da olaraq belə şəxsiyyətləşdirməyək, amma hərçənd ki, söhbət ümumi geniş bir kontekstə götürəndə yeni nəsil yetişib, yeni gözləntilər var, tam fərqli bir müxalifət çıxır səhniyə. Onu vururlar, onu vurmaq istəyirlər. Bizim idarə heyətinin daha bir üzvü də həbs olunmuşdur, Rəsul Cəfərov. İdarə heyətinin bütün üzvləri dindirilib, çeşidli təzyiqlərə məruz qalıb. Bir neçəsi müraciət etməli olub. Bəli, sonra hərəkət məhdudiyyətləri qoyulanlar olub. İşdən çıxarılanlar olub, demək olar ki, hamımız. Eyni zamanda fərqli intriqalar, nəsə, çeşid-çeşid vasitələrdən istifadə edirlər. İlqar Məmmədovun özündən əf ərzəsi almaq istəyiblər. Belə yəni, ümumi bir, bu siyasi bir məsələdir, siyasi bir qarşı durmadır. Köhnə nəsilinə yeni nəsil arasında bir siyasi mübarizədir. Azərbaycan müstəqillik qazandıqdan bəri, Erkin bəy, görmək olur ki, Azərbaycanda həmişə siyasi məhbus söhbəti olub. Məsələ burasındadır ki, onlara İlqar Məmmədovdan da ağır cəzalar tətbiq olunanlar olub, ancaq heç kim, mən bildiyimi görə, mənim xatırlamıram, 4 il həbs həyatı yatmayıb. Mənim verdiyim sualın da məğzu odur. İlqar Məmmədovu 4 il həbsxanada saxlamaqla nəyə nail olmaq istəyirlər? Çünki İlqar Məmmədovun şəxsini sındırmaq mı istəyirlər, yoxsa məqsəd siyasi məqsədlərdir sizin dediyiniz ki? Yox, əslində cavab qismən verdim mənə vəlki. İlqar Məmmədov yeganə siyasi məhbusdur ki, siyasi təşkilatının rəhbəridir, müxalifət liderlərindən biridir.
yeni nəslin müxalif gözləntilərinin təcəssümü və onun deməli ifadəçisidir. Və prezidentliyə iddialıdır. Digər siyasi məhbusların heç birisinin belə kimliyi yox olmayıb. Yəni, siyasi iddiaları da yoxdur çoxluğunun. Yəni jurnalistlər, gənc aktivistlər, dindarlar, yəni bunların heç birisi siyasi iddiasını ifadə etməyib. Yalnız İlqar Məmmədovdur ki, bax belə, həm siyasi təşkilatın rəhbəridir, həm prezidentliyə iddialıdır. Onunla bağlıdır. Amma prezidentliyə iddialı olan, azadlıqda da olan bir çox siyasi liderlər var. Niyə məhz onlar yox İlqar Məmmədov? Onu mən icazənizlə şərh etməyim. Çünki bunu cavablandırmaya girsəm... Siz deyiniz ki, İlqar Məmmədovdan çəkinirlər. Mən buna qarşılıq olaraq bu sualı verirəm. Yox, İlqar Məmmədovdan çəkinmələr çox aydın. Çünki təkrar edirəm, bu köhnə nəsillə yeni nəsilin qarşı durmasıdır. Yəni, o biri müxalifət liderləri də bu iqtidar kimi köhnə nəsildir. Yəni, onların bir-birlərini çoxdan tanıyırlar, bir-birlərinin dilini də bilirlər, aşağı-yuxarı eyni anlayışlardadırlar, sadəcə o fərqli mövqələrdədirlər. Amma yeni nəsil bu tamam başqa bir prosesdir. Bunu qarşısı alınması da mümkün deyil. Ona görə nə qədər həbs eləsələr, nə qədər dindirsələr, nə qədər qadağa qoysalar da nəsil dəyişir ölkədə. Bunu hansı qanundan qarşısını ala bilərsən ki? Ona görə İlqar Məmmədovu da düşündülər ki, bax beləcə lider olduğu üçün həbs eləsələr, təşkilat dağılıb gedəcək, gözləntilər sönüb bitəcək. Amma tam əksi oldu. Amma İlqar Məmmədovun həbsdə saxlanılması hakimiyyətin özünə də bir tərəfdən sərf etmir o baxımdan ki, imici baxımından. İndi onu anlasalar da. Avropa Şurası Nazirlər Komitəsi ilə artıq münasibətlər getdikcə gərginləşir. Çünki dediyiniz kimi hər həftə bu məsələyə baxacaqlarını bildiriblər. Eyni zamanda Avropa Şurası Parlament Asambliyasının hər dəfə bu məsələ qaldırılır. Avropa Məhkəməsinin ard-arda qərarı var bunun İlqar Məmmədovun azadlığa çıxması ilə bağlı. Qərb bir mənal şəkildə İlqar Məmmədovun azadlığa çıxmasını iddia, yəni tələb edir. Amma Azərbaycan hakimiyyəti buna getmir və eyni zamanda münasibətləri də korlayır. Niyə bir nəfərin üzərində bu boyda sərgüzəşlər qurur ki, Azərbaycan hakimiyyəti? Bunu ancaq onların arasında olanlardan soruşmaq olar ki, niyə belə qərar veriblər, niyə belə tərslik göstərirlər, niyə belə dirəşirlər? Gümanlardan biri odur ki, orada çeşitli qruplar var, onların arasında rəqabət gedir və İlqar Məmmədovun azadlığı olması o klan davasına mani ola bilər. Çünki diqqəti tamam yeni bir, dedim axı, yeni nəslin bütün diqqətini öz tərəfinə çəkə bilər. Ona görə hər ehtimala qarşı onu kənarlaşdırıblar ki, o klan davasına, yuxarıda gedən əsas davaya mani olmasın. Bu gümanlardan biri. Gümanlardan biri də odur ki, bunlar sadəcə uzun vədəli düşünə bilmirlər. Çox qısa taktik gedişlər edirlər. Dərhal nəticə verə biləcək işlərlə məşğuldurlar. Strateji yanaşmırlar. Və təbii ki, özlərinə də ziyan deyir buna görə. Haqlı olaraq dediniz, bu qədər təziblərə və qınaqlara məruz qalırlar. Amma yaqın ki, hesab edirlər ki, riskləri azaltmaq baxımından, yəni pislə ən pisin arasında seçirlər və hələ ki, düşünürlər ki, İlqar Məmmədovun həbsdə olması, onun azadlıqda olmasından özləri üçün daha faydalıdır. Bəlkə, düşünürəm, bilmirəm. Çünki həqiqətən bunun sağlam məntiqlə bunun cavabı tapmaq çox çətindir. Amma biz nəyin uğrunda çalışdığımızı bilirik. İlqar da bilir və möhkəmdir. Ona görə yəni bu qədər yəni artıq nə deyim ki? İlqar Məmmədov dəfələrlə həbsxanadan göndərdiyi bəyanatlarda eyni zamanda real hərəkatını bildiyimə görə mövqeyi də budur ki, İlqar Məmmədovun adının üzərində alver predmeti aparılmasın. Amma biz son yaxın tarixə baxdığımızda görürük ki, hər bir siyasi məhbusun adının üzərində alver predmeti aparılır. Sözsüz ki, bu İlqar Məmmədovun özü ilə deyil, İlqar Məmmədovun və yaxud da ki, sədr olduğu hərəkatla deyil, digər təşkilatlarla, xüsusən İlqar Məmmədovun azadlığını tələb edən təşkilatlarla bu alver predmeti aparılır. Sizcə, nə tələb edə bilərlər İlqar Məmmədovun azadlığa çıxması üçün?
Bilmirəm, yani biz, mən də elə deyəsən, keçən dəyişlərin birincisində sizə bu haqda sual vermişdir demişdim və biz özümüz də həm real təşkilat olaraq, həm İlqar Məmmədovun özünün də mövqeyi budur. Biz bütün beynəlxalq təşkilatlara da demişik, bizim başımızın üstündə alver yapın. Yəni, İlqarı bıraxdırın, ondan sonra biz sizə filan şey eləyərik və yaxud siz İlqarı bıraxmasanız biz sizə filan şey eləmərik. Bu alver predmeti deyil. İlqar Məmmədov şərtsiz bıraxılmalıdır. Onun üzərindən bütün ittihamlar götürülməlidir. İndi daha indi gerisi də var, təzminat ödənilməlidir, üzr istənilməlidir. O tamam başqa bir söhbətdir. Amma biz siyasi kontekstdən danışırıqsa, biz ilk gündən bu mövqedəyik. Ona görə biz heç bir beynəlxalq təşkilatlarla, heç bir səfirliklə, hansısa bir şərtlərə getmirik. Siz bıraxdırsanız, biz sizin üçün bunu eləyərik, yaxud onu bıraxsalar, biz filan mövqedən çəkinərik, filan sözü demərik. Eləcə də iqtidarla. Belə bir danışığımız və yaxud anlaşmamız yoxdur. İndi qərblə iqtidarın arasında nə danışıq gedir, nə alver gedir, o biraz başqa söhbət. Mən indi nə desən spekulativ olacaq, çünki işin içində deyiləm. Amma duyulan, hiss olunan odur ki, belə söhbətlər var və gedir. Belə söhbətlər var. Maraqlıdır, görürsən nə söhbətlər gedir. Zaman göstərəcək yəqin ki, bütün bunları. Erkin bəy, insani tərəfdə mən yanaşmanızı istəyirəm. Artıq bir siyasi şəxs kimi deyil, İlqar Məmmədov barəsində istəyirəm ki, bir insan olaraq danışaq. Çünki İlqar Məmmədov bir ailə başçısıdır. İlqar Məmmədovun 4 ildir ki, övladının ad günündə və yaxud da ki, özünün ad günündə övladı onun yanında olmur. Bu insani münasibətlər baxımından heç olmasa, siz özünüz kiminləsə söhbət etmişsinizmi onun azadlığa çıxması üçün? Yox, biz məsələyə bu cür yanaşmırıq. Biz problemi humanitarlaşdırmırıq. Biz siyasi təşkilatıq və məsələni də siyasi qoyuruq və siyasi onun danışığını aparırıq və siyasi həllinə də çalışırıq. O başqa məsələ ki, təbii, yəni, hamımız insanıq. Və aydın məsələdir ki, İlqar Məmmədov özdə haqsız olaraq qatı cinayət törətmiş adamlara heç belə davranmır. O adamlar əfv olunur, o adamlar amnistiyası da olur, o adamların yanına istənilən adam da gəlir, gedir, istənilən şeyləri də içəri keçirir. Görmüşük də biz 4 ildə həbsxanaların qarşısında çeşit-çeşit adamlar gəlir hər öz qohumunun yanına. Oradakı söhbətləri eşidirik. Amma İlqar Məmmədovun yanında bizim özümüzü də bıraxmırlar. Bəhanə də qoyublar ki, siz ailə üzvü deyilsiniz. Hərçən ki, qanunda qəti qadağa yoxdur. Dostların kiminsə yanına gəlməsinə. Olur ki, biz də onun üzünü görmürük, ancaq məhkəmədə o dəmir barmaqlıqlar arasında gördüyümüzdür. Böyük problemdir, yəni. İlqar Məmmədov bizim dostumuzdur və biz də dostluğa dəyər verən adamlarıq. Ona görə açıqı bizim də ömrümüzdən gedir o baxımdan. Biz 3 ildir, yarımdır ki, belə oturub ondan söhbət edə bildim. Olur ki, əlbəttə, İlqar Məmmədovun ailəsinin çəkdiyi problemlər mənəvi, maddi, psixoloji, bunlar böyük problemlərdir. Sadəcə, mən bu mövzuda danışmağa özümü çox da bir yararlı bir adam hesab eləmirəm. Erkin bəy, belə bir fikirlər var cəmiyyətdə ki, İlqar Məmmədov həbs olunanda düşünürdülər ki, bu real hərəkatının eyni zamanda İlqar Məmmədovun PR-ı üçün bir uğurlu addımdır. Uğurlu bəlkə də burada dırnaq şahidir. PR menedir kimdir? Cəmiyyətdə belə fikirlər gedirdi. Eyni zamanda mətbuatda da bu barədə yazılar gedirdi. Amma indi bir təşkilatın, bir siyasi təşkilatın sədrinin bu qədər həbsdə qalmasında həm də təşkilatın özünün zəifliyi və eyni zamanda fəaliyyətsizliyi ilə əlaqələndirənlər var. Bu fikirlərin münasibətiniz necədir? İkisi də məntiqsiz fikir. Birincisi, İlqar Məmmədovun həbs edib onun PR-ını etmək istəyində ola biləcək bir adam olar. O da İlham Əliyev. Biz tuturmamışıq ki, biz onu həbs eləməmişik. Biz hökumətdən xahiş eləmək, xahiş eləyik. İlqarı bir 4 il həbsdə saxlayın, İlqarın PR-ını bizə kömək eləyin, özümüzün pulumuz çatmır. Amma dövlət büdcəsi hesabına siz orada onu saxlasanız, realın məntiqsiz bir şey. Ona ki, PR söhbəti tamam boş bir söhbət. Real zəifliyinə gəlincə, real nəinki zəifləməyib. Əksinə, İlqar Məmmədovun həbsindən sonra real güclənib, böyüyüb və artıq partiya quruculuğu prosesi ardıcıl gedir. Bölgələrdə
böyük şəhərlərdə, eyni zamanda biz düzdür, demək olar ki, biz özümüz də hiss edirik, biz istədiyimiz kimi sürətlə və yaxud tez bir zamanda baş vermir bu proses. Bu anlaşılandır, çünki bizim vaxtımızı çox alırlar. Həbsxanalarda, məhkəmələrdə, dindirilmələrdə, nə bilim, maddi problemlər və s. Aydın, yəni bu anlaşılır. Amma biz giləyilənmir. Siz soruşdunuz deyə deyək. Bəli, bəli. Amma real qatiyyən zəifləməyib. Tam əksinə, real getdikcə böyüyür və güclənir. Bayaq sosial şəbəkələrdə, bilmirəm, xatırlamıram kimisə yazmışdı, Che Guevara'nın və İlqar Məmmədovun ad gününü təbrik etmişdi. Bəli, ikisinin də ad gününü yazdığına görə bugünə təsadüf edir. Kim yazdı? Xatırlamıram, mən də adını xatırlamıram. Maraqlı gəldi mənə bu bənzətmə, bu oxşarlıq və yaxud da ki, bu təsadüf. Çünki Che Guevara özü də bir neçə il siyasi lider olaraq həbsxana həyatı çəkib və eyni zamanda bütün dünyada həbsxana həyatı çəkən bir çox siyasi liderlər olub. Amma biz bunun da şahid olmuşuq, Erkin bəy. Həbsxana həyatı çəkən bir çox siyasi liderlər ən azından post-sovet ölkələrində sonradan öz mövqələrində dəyişməli olublar. Ən azı danışıqlara getmək məcburiyyətində qalıblar. Belə bir şey gözlənilə bilərmi? Che Guevara'dan başlayaq. Çox uğursuz örnəkdir. Mən buna qəti etiraz edirəm. Che Guevara nə şəxsiyyəti, nə fəaliyyəti, nə dəyərləri bizə uyğun deyil. Tamam mı? Yəni, bu çox uğursuz mənim başlayaq. Amma inqilabçı kim tanımır? O özü bilər. Netdiyi nə, kimə nə xeyir verir? Nəysə, bu başqa bir mövzudur. Radikal solundan bizim mövqü olaraq daban-daban azib. O ki, qaldı əsas məsələyə, yəni həbsdən çıxandan sonra kim nə eləyib? Əvvəla, heç kəs qınanılası deyil. Tam səmimi deyirəm. Və mən də heç zaman nə özüm kimisə qınamışam, nə də hətta başqalarının da qınadıqlarını görəndə demişəm ki, biz onların vəziyyətində olmamışıq. Amma yəni, azadlıqda ola-ola həbsdən çıxanları mövqeyini dəyişdiyinə görə qınamaq, ən azın mən hesabıram ki, doğru iş deyil. O başqa məsələ ki, o həbsə qədər nələr deyib, həbsdən sonra nələr edib, o da onun şəxsi seçimidir. Amma sonra çeşid-çeşid insanlar var. Məsələn, siyasi iddiası olmayan adam əf yazıb çıxırsa, nə problem var ki burada? Onun onsuz da həbsi də qanunsuzdur, o əf də qanunsuzdur. Orada ümumət ki, olmamalı. Əgər adam jurnalistdirsə, əgər adam gənc aktivistdirsə, əgər adam da, nə bilim, daha kimdirsə, onun üçün belə bir, hansısa bir xüsusi ictimai tələbi yoxdur. İlqan Məmmədov özü də həbsdə olanda bu, yadınıza gəlirsə bu əf ərzələri yazıb çıxanlar oldu. İlqan Məmmədovun da mesajı bu oldu ki, hər kəs yazsın, çıxsın və heç kəsi buna görə qınamaq olmaz. Amma yalnız İlqan Məmmədov özü dedi ki, mən yazmayacağım, çünki mən siyasi iddialarım var, mən siyasi təşkilatının rəhbəriyəm, lideriyəm. Ona görə yazmayacaq. Bu da onun şəxsi seçimidir. O da bu şəxsi seçimi belə bir seçim etdiyinə görə biz onun yanında dayanmışıq, onun arxasınca gedirik və onun orada oturduğu zaman bizə olduğu ümidlərini doğrultmağa çalışırıq. Son günlər İlqar Məmmədovun adı üzərində yenə də bir çox spekulyasiyalar gedir, söhbət. Avropa Şurası Nazirlər Komitəsinin son qərarından sonra qanun nəşriyyat evində bomba axtarışı və orada İlqar Məmmədovun flyerlərinin götürülməsi bunu deməyə əsas verir. Və sizin də bəyanatınız olmuşdu bununla bağlı. Siz düşünürsünüz ki, məhz İlqar Məmmədovun oradakı posterləri və flyerlərinə görə həmin baskı baş verir, biləmi? Belə deyək də, çox adam soruşur bunu, amma soruşanların heç birisi də bir ağlı batan versiyələ sürüm. Yaxşı, əgər bu İlqar bizim flyerlərə görə deyildisə, onda nə idi? Fakt odur ki, faktlarla danışaq. Buyurun. Fakt odur ki, gəldilər və oradan bütün o bu nəşriyyatdan ancaq bizim flyerlərə apardılar. Başqa heç bir material aparmadılar, götürmədilər, heç kəsi soru-suala çəkmədilər. Amma bizə isə suallar oldu və məsələ də odur ki, tam qanunsuz bir iş gördülər, özəl mülkiyyətə girdilər, məhkəmə qərarı olmadan sifarişçinin, yəni bizim
çap üçün hazırlanmış o flyerlər, hansı ki o bizim artıq mülkiyyətimiz idi. Sadəcə biz onu ertəsi gün götürməli idi orada. Onu qanunsuz olaraq götürdülər. İndi özümüzə qaytarmırlar. Hərçənd ki orada heç bir qanunsuz da bir iş yox idi. İlqar Məmmədovun tərcümə halı yazılmışdı. Üz tərəfində isə onun şəkli idi. Onun doğum günündə belə paylanmalı idi insanlara. Buydu yani niyet, buydu görülen iş. Biz bunu büyük bir iş saymırdıq ve xüsusi bir bunun elanını da vermemiştik. Ama hatta belə bir xırda işe hükümetin gösterdiği reaksiya gösterir ki onların siyasi çekinecekleri getdikçe artır, riskleri getdikçe artır. Ki hatta adi bir flyer'e, yani adamın şekli, o bir yüzde de tercüme halı, heç bir çağırış yok. Belə reaksiya verilir. Gəlirlər qanunsuz, girirlər gecəykən, bomba axtarışı adıyla. Alıb götürürlər bütün o çap olmuş flyer'ləri və gedirlər. Ama 1 milyon flyer, az rəqəm değil. 1 milyon değil, 100 bin. 100 bin. Sadəcə 1 milyon adam, biz bunu multiplikator effekti ilə çalışırız. Yəni, evlərə paylaşırsan, məsələn, evdə orta hesabına 5 adam. Yani bir ailəyə getdiysə artıq bir flyer'dan 5 ünvana çatırsan. Ola bilsin, ya mən səhv görmüşəm və yaxud da ki, məlumatınızda, bəyanatda 1 milyon... Yox, 1 milyon adam. 1 milyon flyer yox. 1 milyon adam. Ama en azından 1 milyon adam. Yani mesaj 1 milyon adama çatmak. Yani mesaj 1 milyon adama çatmak, eyni zamanda 100 bin flyer, az rəqəm deyil. Az rəqəm deyil. Ama biz bunu edemeyiz. Biz bunu etmək gücündeyiz. Görünür ki, söhbət ondan gelir. Bu mübahisə məsələsi deyil. Söhbət ondan gelir ki, görünür siz İlqar Məmmədovun bu dəfəki ad gününə çox geniş hazırlaşmışdınız. Və o hakimiyyətdə çalışdı ki, bunun qarşısını alsın. Yox, əslində biz bacardığımızın heç 10%-ını da eləmirik. Biz daha böyük işlər görə bilərik. Biz sadəcə düşündük ki, doğum günü necə kutlayaq? Belə bir haradasa toplaşıb, belə çay süfrəsi falan sadə bir şey olmasın. Amma həm də fürsət də, qanun da icazə verir. Biz İlqar Məmmədov haqqında məlumatı evlərə yayaq. Və bunu doğum bir gündə görüləsi iş deyildi bu təbii ki. Bu qədər adamı bir günə doğum günündə hər kəslə görüşüb bunu. İlqar Məmmədov azadlığa buraxılana qədər bunu etmək idi niyyət. Biz bu niyyətimizdən əl çəkməmişik. Biz bu işi görəcəyik. İlqar Məmmədov, yəqin ki, məlumatlısınız, hazırda ad günü necə və kiminlə keçirir? Yəni, ailəsi buraxılıb mı yanına bunu bilmək istəyir? İlqar Məmmədov. Və yaxud da ki, real hərəkatı İlqar Məmmədov, yəni liderlərinin ad günü necə keçirəcək? İlqar Məmmədovun yanına bugün vəkili getmişdir və bizim icra katibi Natiq Cəfərli və kiçik bir sovqat, yəni doğum gününə həsr olmuş bir tort. Ama indi həmişəki kimi bizi bırakmırlar, ona göre Nadiq Cəfərlini bırakmadılar. Ama vəkil keçdi yanına. Sovqatı kabul ediblər mi? Sovqatla problem olmuyor peki zaman. Sovqatı kabul edirlər. Ama görüş vermirlər. Yani həbsxana yoldaşlarından keçirəcək İlqar Məmmədov. Tabii de, yani orada indi tortdur da indi bilirsiniz ortamda paylaşacak yəqin ki. Real təşkilatı? Real təşkilatı bizim en büyük işimize hələlik mani olublar, ama onu devam edəcək mütləq. Biz de özümüz belə küçük bir dost mühitində, üzlərimizle belə çay süfrəsi bəlkə edəcək. Yani rəmzi bir şey. Ve geçişat hara gedir Erkin Bey. Tutalım ki, arzu etmirəm sözsüz ki, İlqar Məmmədov daha uzun illər həbsxanada saxladılar, daha çox səsləri boğmağa çalışdılar və yaxud da ki, daha çox adamları həbs etməyə istədilər. Bununla hakimiyyət istədiyinə nail ola biləcək mi? Geçişat hara gedir? O da ola bilər. Yəni, daha çox adam tuta bilərlər. Yaxud İlqarı bıraxıb bizdən birimizi başqa kimisə tuta bilərlər. Yəni, olacaqsa olacaq biz. Buna siyasi gözlə baxırıq. Təbii, çoxdan da hüquqiləşdirmirik bunu. Ona görə öncədən burada oturub düşünmək ki, növbəti adımı bunlar nə olacaq? Yəni, bizi mi tutacaqlar, yoxsa İlqarı mı bıraxacaqlar? Hər nə olacaqsa biz işimizi bundan asılı etmirik. Biz işimizi qurmuşuq, planımız var. İndi İlqarı buraxsa, lap yaxşı. İndi buraxmasalar da o iş davam edəcək.
Amma təkrar edirəm, hökumətin nəzərə almadığı və ola bilsin cəmiyyətdə də çoxlarının önəm vermədiyi çox böyük və ən əsas proses gedir indi cəmiyyətdə. Nəsil dəyişimi. Bunu heç bir repressiyadan qarşısını almaq mümkün deyil. Və nəsil dəyişir və İlqar Məmmədov da həmin onun yeni nəslin gözləntilərini ifadə edən lider olduğu üçün və realda təşkilat olaraq məhz o yeni nəslin bütün maraq və gözləntilərini ifadə etdiyi üçün özünə bu qədər diqqət cəlb edə bilir. Hətta mən deyərdim ki, sizə reala ünvanlanmış gözləntilər bizdən asılı olmayan səbəblərdən də artır. Biz hətta onları idarə etməyə çalışırıq. Bəzən o gözləntiləri endiririk ki, insanlar birdən-birə sabun köpüyü kimi partlamayaq. Çünki elə risk də var siyasətdən. Ona görə, yəni, kənardan bizim ehtiyatlanma kimi görülən işlərimiz əslində sadəcə olaraq o gözləntiləri endirməkdir ki, bugün idarə edə biləcəyimiz gözləntilər səviyyəsini işi görək, növbəti mərhələdə daha böyük gözləntilərə keçərik. Amma gözləntilər çox sürətlə artır. Təşəkkürümü bildirəm, Erkin bəy. Gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün, eyni zamanda liderinizin ad gününü biz də öz adımızdan təbrik edirik və ümid edirik ki, növbəti ad günlərini sizinlə bir yerdə çiyin-çiyinə keçirəcək və hər şey yaxşılığa doğru. Çox sağ olun ki, diqqət ayırdınız bu mövzuya. İlqar Məmmədov 46 yaşı tamam olur, Real Hərəkatının sədridir. Düz deyir ki, bəy dedi ki, mən istəmirəm ki, ona bir insani, humanist yanaşaq, amma mən bir jurnalist olaraq, həm də bir cəmiyyətin üzvü olaraq, mən ona həm də bir insani yanaşmaq istəyirəm, bir jurnalist olaraq. İlqar Məmmədov 4 ildir həbsdədir. İlqar Məmmədov 4 ildir öz ailəsindən, öz evladından uzaqdadır və o itirilən illəri və günləri bundan sonra hansı günlər olsa belə heç nə əvəz etməyəcək. İlqar Məmmədova azadlıq arzusu ilə bugünlük verilişi yekunlaşdırırıq.